Azerbaycan, Bakü'nün düşman işgalinden kurtuluşunun 106. yılını kutluyor. Nuri Paşa komutasındaki Kafkas İslam Ordusu dönemin en parlak zaferlerinden birini kazanmıştı. Bakü'ye gideceğiz. Muhabir arkadaşımız Fatih Avanos, Türk Ocağı Başkanı Akif Aşırlı ile birlikte hem bu büyük zaferi hem de Türkiye-Azerbaycan kardeşlik bağlarını konuşacaklar. Dönelim Bakü'ye, sözü fazla uzatmadan Fatih Avanos'a ve konuğuna bırakalım. 106 yıl önce bu coğrafya, Kafkasya coğrafyası, Azerbaycanlıların, Türklerin, Müslümanların kanlarının akıtıldığı, gözyaşlarına boğulduğu bir coğrafyaydı. On binlerce Azerbaycanlı Türk olduğu için, Müslüman olduğu için bu coğrafyada Ermenilerce, Bolşeviklerce katlediliyordu ve dünyanın gözü önünde cereyan ediyordu. Osmanlı Devleti savaşı kaybetmişti ama yine de Azerbaycanlı kardeşlerini yalnız bırakmadı. O zamanın Harbi Naziri Enver Paşa kardeşini görevlendirmiş. Mayıs 1918'de de Kafkas İslam Ordusu Azerbaycan topraklarına ayak basmıştı. İlk karargah Gence'ydi ama işte 6 aya yakın süren o çatışmaların son noktası, zaferin ilan edildiği noktalardan biri 15 Eylül'de Bakü'nün kurtarılması olmuştu. Bakü stratejisi de işte bu noktada. Ağustos ayında gelen buraya Nuri Paşa Gobu kentinde karargahını ve askerlerini burada da oluşturmuş, kurmuştu. Ve buradaki stratejilerle birlikte Bakü işgalden kurtarılmıştı. Yanımızda çok kıymetli bir konuğumuz var. Tarihçi, yazar, gazeteci Sayın Akif Aşırlı bizlerle birlikte. Tarihe de çok hakimsiniz. Önemli bir noktadayız. Bölgeyi de iyice inceliyorsunuz, bakıyorsunuz. Nuri Paşa'nın olduğu nokta. Önemi neydi? 106 yıl önce yapılan o destansı mücadelenin bugüne yansımaları nelerdi? Sizden alalım. Kafkas İslam Ordusu 1918 yılın Mayıs ayından Azerbaycan'a ayak bastı ve Azerbaycan hemen dönemlerde öz istiklalını yenice ilan etmişti ve bağımsızlığını ilan etmeyine bakmayarak kifayet kadar tehditler ve təzikler altındaydı. Qətliamlar hayata geçirmişti Ermeni ve Bolşevikler. Ve bunun neticesinde Kafkas İslam Ordusu hem Azerbaycan Xalq Cumhuriyetinin oluşumunu ve aynı zamanda ki buradaki kardeşlerinin tehlikesizliğini, asayişini, emniyetini, bu katliamlarının karşısını almak için Azerbaycan'a geldi ve demeli uzun müddet bir mücadele apardı. İlk karargahı Gence'ydi ve Nuri Paşa'nın son karargahı da məhz bizim indi durduğumuz bu ərazilərdir. Avqust ayının 5-inə qədər artık Azerbaycan'ın əraziləri işğaldan azad olmuşdu. Birinci Gence'de bu çatışmalar, ermənilər tərk silah olmuşdu. Sonra demeli Göyçay, demeli Ağsu, Ağdaş, Şamaxı üzərində Qafqaz İslam Ordusunun şərksiz bir zəfəri vardı və bu Qafqaz İslam Ordusu aynı zamanda Azərbaycan və Türkiyənin dediyimiz kimi birləşmiş bir qüvvət idi. Aynı zamanda Azərbaycan xalqı da bu orduya dəstək verirdi. Bu ordunun məhz avqust ayının 5-indən artıq Bakının işğaldan azad olunması əməliyyatları başladı. Bir ay 14 gün bu əməliyyatlar artıq ara sıra ateşler, ara sıra hərbi əməliyyatlar olmağına baxmayaraq bu deməli Qafqaz İslam Ordusu hərəkatının ən mühüm Qaçını işğaldan azad olunması əməliyyatı bax, bu ərazilərdə planlaşdırıldı. Güzdək və Qobu. Əsasən Qafqaz İslam Ordusunun iki istinadgahı idi və Nuri Paşa da məhz öz hərbi adyutantı, öz hərbiçiləri və zabit heyəti ilə o stratejini məhz bu ərazilərdə planladı. Bax burada Qobuda artıq deməli sentyabrın, eylülün 8-indən etibaran bu əməliyyatlar davam etdirildi və deməli eylülün 13-ü əməliyyatlar davam etdirildi. 14-ü gecə artıq bu plan Bakının işğaldan azad olunması əməliyyatı davam etdirildi. O eylülün 15-i gün ortaya qədər Bakı işğaldan demək olar ki tam azad olmuşdu. Bax bunun tarixi əhəmiyyəti bundan ibarətdir. Buradakı əhali də Qafqaz İslam Ordusuna çox ciddi şəkildə öz yardımını göstərmişdi. Ordunun deməli heyətinin həm ərzaqla, həm deməli su təchizatını və eyni zamanda digər ehtiyacları təmin etmək üçün səfərbər olmuşdu. Kəndin ələ tutan silahlıları könüllü şəkildə Qafqaz İslam Ordusunun tərkibinə qatılırdı. Baxmayaraq ki, bir ay müddətinə burada Nuri Paşanın rəhbərliyi ilə təyin etdiyi o zabitlərin, hərbçilərin təlimi deməli göstərişi əsasında burada yerli əhaliyə silah
sursatdan istifadə qaydaları öyrədilmişdi. Bax, bu əməliyyatlar bu ərazilərdə, Qobo və Güzdək ərazilərində həyata keçirilib. Eyni zamanda Azərbaycan, deməli, Bakının bu kəndləri Maşdağa qarnizonunu yaratmışdı və çəmbər bir hal, deməli, əməliyyat həyata keçirilib və düşmən hər tərəfdən mühasirəyə alınmışdı. Yalnız düşmənin bir dənə qaçmağa bir yolu vardı. Qulu yollar bağlanmışdı. Dəniz yolu və deməli, Eylülün 14-ü də ingilislər, hansı ki avqustun 4-ündə gəlmişdi, ingilis hərbi birləşmələri, ermənilər 23 tabordan ibarət burada deməli, Qafqaz İslam ordusuna qarşı deməli, döyüşlərdə iştirak eləyən hərbi qüvvə vardı. Bunun 21-i sırf ermənilərdən ibarət idi bu taburların. Və sonradan da bu ingilislər gəldi və ingilislərin də elə bir böyük qüvvəsi yox idi. Onlar artıq elə Bakıya gələn zaman strateji, Bakının strateji planını və Qafqaz İslam ordusunun nerələrdə yerləşdiyini müəyyənləşdirən zaman deməli, İngiliz hərbi birləşmələrinin komandanı Denesterville artıq Bakının xilası üçün heç cürə bir tədbirin, hərbi əməliyyatın keçirilməsinin səmərəsiz olduğunu yəni söyləmişdi. Ancaq ermənilər imkan vermirdi ki, o İngiliz qoşunları buradan çıxıb geçsin. Yəni, Nuri Paşanın planını gördü, askerlerinin konuşlanmasını gördü. Dedi ki, artıq bu saatdən sonra biz Bakıyı kurtaramayız dedi və geri çəkildi. Siz anlatırkən şu aklıma gəldi. Türkiyənin də Qurtuluş Savaşı. Nasıl ki Afyon'dan başladık, Polatlı'dan başladık, İzmir'e kadar denize döktük. Azərbaycanın Kurtuluşunda da diyorsunuz ki İngiliz vardı, Fransız vardı, Almanların planları vardı. Ermeni vardı, bizde de Rumlar vardı, Yunanlılar vardı. Yani aslında bizim Kurtuluş Savaşımız belki de buradan başladı Anadolu'yla birlikte. Yani belki Bakü'den başlayıp İzmir'e kadar değil mi? Temizledik. Çok önemli bir zaferdi, mücadeleydi. Onların hepsini de rahmetle anıyoruz askerlerimizi. Peki bu plan kısaca nedendi? Niye Bakü'nün üzerinde bu kadar durdular Akif Bey? Yani İngiliz'i, Alman'ı neydi buradaki mesele? Esas mesele bundan ibaret idi ki bu Bakü'nün petrol ihtiyatları kimdədirsə, güc, qüvvət ondadır. Çünki Bakı çox böyük petrol quyularına, petrol sərvətlərinə sahib idi və eyni zamanda Birinci Dünya Savaşı illərində belə dünyanın neft istehsal edən ölkələri sırasında Bakı öndə gəliyordu. Bunun üçün Almanlar da, Sovet Rusiyası da, Böyük Britaniya, İngiliz qüvvətləri də aynı zamanda, yəni Ruslar təbii ki burada əsas aparıcılıq edirdi. Bu Bakı petroluna kim sahibliyə edəcək? Əsas savaşın dönüm nöqtələrindən biri bundan ibarət idi ki, bu Bakı Azərbaycan türklərinə məxsus olmasın. Kimə məxsus olur olsun, Azərbaycan türklərinə, öz sahiblərinə məxsus olmasın. Məhz bu planın da həyata keçirilməsi üçün hətta böyük dövlətlərin böyük bir planı vardı. Bakı neytral bir bölgə olmalıdır. Şamaxının sərhədlərindən, deməli, cızılaraq, tamamilə Azərbaycanın şimal bölgələri bir koridor olaraq Rusiyaya, Sovet Rusiyasına birləşməli və Almanlarla ümumi bir Brest-Litovsk sazişinin gizli bir maddəsi əlavə olunmuşdu ki, Türk qoşunları, Azərbaycan hərbi hissələri Bakını işğaldan azad etməsinə qarşı Almanlar yəni qətiyyət göstərsə, Bakının neft ehtiyatlarının 1/4-ü Almanlara çatacaqdı. Bax, bu baxımından çox böyük bir mübarizə gedirdi və hətta Alman qoşunları görürdü ki, artıq Türk qoşun heyəti Bakını işğaldan azad edəcək, öz hərbi hissələrini Nuri Paşanın komandanlığına da Bakının qurtuluş savaşında iştirak etməyi üçün səfərbər etmişdi. Maalesef, yəni nə yaxşı ki, yəni bu qoşun hissələri, bu hərbi hissələr, yəni Qafqaz İslam ordusunun tərkibində Bakının işğaldan azad olmasında iştirak etmədi. Bura bir şərəf, Qafqaz İslam ordusu şərəfli bir tarixdir. Türkiyə Azərbaycan üçün çox önəmli bir deməli tarixi başlanğıcdır. Siz Kurtuluş, Türkiyənin Kurtuluş Savaşı'nı söylediniz və Qafqaz İslam ordusunun heyəti, hansı ki o heyət Azərbaycan sovetləşəndə, Sovet İmperiyası Azərbaycanı istila edəndə həmən o qoşun hissələri, hansı ki Qarabağda 1920-ci ildə yenə Nuri Paşanın rəhbərliyinlə Sovet Rusiyasına qarşı böyük bir mücadilə apardı. Ancaq bu mücadilə 4 gün davam etdi. Maalesef deməli, qoşun hissələri İran üzərinə keçdi, İran üzərindən Türkiyəyə və Atatürk'ün rəhbərlik etdiyi Qurtuluş Savaşında 1200-ə yaxın Qafqaz İslam ordusu, Azərbaycan Milli Hərbi birləşmələri Türkiyənin qurtuluş savaşına qatıldı öz silahlarıyla birgə. Yəni, bax, burada önəmli nöqtələrdən biri də bundan ibarətdir.
Çok teşekkür ediyoruz. Yani Gence'de başlayan destansı mücadele belki de İzmir'de bitti. İki ülke, tek millet, iki devlet olarak mücadelemiz 106 yıldır değil, binlerce yıldır bu coğrafyalar için devam ediyor. Devam edeceği de benziyor. Akif Aşırlı'ya çok teşekkür ediyorum. Kafkas İslam Ordusu'nun destansı zaferinin 106. yılında tarihi Gobu kentinde hem bu zaferin önemini hem de sonrasında yaşananları değerlendirdik diyelim. Bakü'de son notlar bu şekildeydi. Sözü yeniden size bırakalım. Fatih Avanos ve konuğu Sayın Aşırlı'ya teşekkür ediyoruz. 106. yılında bu büyük zaferin şehitlerimizi rahmetle saygıyla anıyoruz. Sevgili seyirciler.